Mehriban balalar, əziz uşaqlar, bir iyun gününüz mübarək olsun. Sülhlə, məhəbbətlə yansın ocaqlar, qəlbiniz sevinclə, fərəhlə dolsun. Sizi müdafiə günüdür bugün. Atalı, analı, vətənli olun. Bütün günləriniz olsun toy düyün, böyük əməllərlə, işlərlə dolun. Azad ölkəmizdə indi siz uşaq, sizdən yetişəcək yazıcı alim, sabah olacaqsınız arxa və dayaq, mühəndis, diplomat, müəllim, həkim. Yetişin vətənə layiqli övlad, qoruyun hər qarış torpağı daşı, adınız vətənə yaraşan bir ad, ucalsın sizinlə vətənin başı. Üç rəngli bayrağı saxlayın uca, ox olub düşmənin gözünə batın, qoymayın vətəndən yad quşda uça. Vətəni satanı odlara atın.